Değerli həmvətənlər, hörmətli Diktator TV izləyiciləri. Sadəcə dəhşətdir də. Bugünkü günümüzdə bugün necə demək olar? Bir ana öz övladını, övladının ölümünü 30 min dollar qarşılığında, yəni sən öz övladını 30 minə satırsan. Yalnızca da keçən il Elina var idi məktəbli, Allah rəhmət eləsin. Özünü binadan atdı, sonra olaylar baş verdi, öldü. Və həmin Elina'nın anasına o məsələni örtbas eləmək üçün 30 min dollar verdilər və anası məsələni örtbas elədi. Belə ki, necə? Səbar rayonu icra başçısı Mavini Xalidə Bayramova var. Fahişə. Mən onun fahişəliyi haqqında ayrıca bir video çəkəcəm. Ramizin altından çıxıb ilhamın altına qatması. Nəysə. Həmin bu Xalidə Bayramova o videonu yadınızdadır. Məktəbdə video çəkilmişdi. Deyir, denən ki, filan şeydir. Həmin o fahişə Xalidə videonu çəkən. Bu məsələdə öz adının hallanmaması üçün Elina'nın anasına məsələni örtbas eləmək üçün 30 min dollar pul veribdir. Bəli. Və məktəb direktorunda müdafiə eləyərək sadəcə bir illik, hansı ki, Elina'nın ölümündə Xalidə Bayramova, hansı ki, Skorunu çağırılmasını istəməyibdi. Məktəb direktoru deyib, Skoru çağıraq, fahişə Xalidə qoymayıb Skoru çağırmağa, video çəkibdi, deyib, belə denən. Və məktəb direktorunu bir illik icbari iş verdirib, Ramiz Mehdiyev, hansı ki onu saxlayan, Xalidəni saxlayan Ramiz Mehdiyev bu işi örtbasır eləyibdi və Xalidə Bayramova Elina anasına 30 min dollar verib məsələni örtbasır eləyib. Xalidə Bayramova kimdir? Sabahir rayon icra başçısının müavini. Sabahir rayonunda bütün məktəblərdən yığılan, məktəb və bağçalardan yığılan bütün pulları bu yığır və Ramiz Mehdiyevə ötürür. Yəni Ramiz Mehdiyevin həm fahişəsidir, həm də kadrıdır. Bu fahişənin iki oğlu var. Böyük oğlu Müdafiə Naziri Zakir Həsənovun müşaviridir. Görürsünüz mü, əziz Azərbaycan? Sadəcə dəhşətdir. Bax, bu sirri indi bax bu gün sizlərə açıram. Və o anıya ar olsun, lənət olsun ki, elə anıya ki, o narkoman anasına 30 min dollar qarşılığında övladının ölümünü örtbasır elədi. Fahişələr Xalidə kimi, məktəb direktoru kimi fahişələr öz canlarını 30 min dollar qarşılığında xilas elədilər. Dəhşət, sadəcə dəhşət dostlar. Çox şey danışa bilmirəm, həqiqətən dəhşət. Növbəti videoda həmin bu Xalidənin İlham Əliyevi öpməsi, Mehriban, Ramiz Mehdiyev məsələsi, bunların fahişəliyi haqqında video çəkəcəm. Bəyənin paylaşın dostlar.